Daxili İşlər Nazirliyi dünənki video ilə bağlı açıqlama yayıb. Məlumatda qeyd olunur ki, dünən martın 31-də sosial şəbəkələrdə və bəzi internet saytlarında bir qrup şəxsin sərxoş vəziyyətdə əxlaqsızlığı təbliğ edən və cəmiyyətdə mövcud olan etik davranış qaydalarının zidd hərəkətlərini özündə əks etdirən video görüntü yayılıb. Video geniş ictimai rezonans doğurduğunda və cəmiyyətin müxtəlif təbəqələri tərəfindən haqlı olaraq böyük narahatlıq və narazılığa səbəb olduğundan Daxili İşlər Nazirliyinin rəhbərliyinin tapşırığına əsasən məsələ ilə əlaqədar təxirəsalmaz əməliyyat tədbirləri həyata keçirilib. Nəticədə həmin görüntülərdə əks olunan 2 kişinin və 3 qadının şəxsiyyəti müəyyən edilmiş və onlar saxlanılaraq Nəsimi rayon polis idarəsinə gətirilmişlər. İstifadələrində olan Land Rover markalı avtomobil isə mühafizə olunan duracağa yerləşdirilib. Araşdırmalar zamanı məlum olub ki, sözü gedən eş işrət məclisi paytaxtdan kənardakı bağ evlərindən birində Bakı şəhər sakini Valih İsrafilov və Rusiya Federasiyası vətəndaşı əvvəllər məhkum olunmuş Cahid Kərimov tərəfindən təşkil olunmuş və orada iştirak edən 3 qadının da görüntüləri məhz Cahid Kərimov tərəfindən çəkilərək sosial şəbəkədə yayımlanıb. Hazırda faktla bağlı müvafiq araşdırmalar davam etdirilir və nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək.